Qafqaz Universiteti Sosial-İqtisadi Tədqiqatlar Mərkəzinin təşkilatçılığı ilə 3-cü İqtisadi Forum keçirilib. Sənayeləşmə prosesində iki əsas istiqamətdə iqtisadiyyat və sahibkarlıq, milli sənaye strategiyasının formalaşması, innovasiya, sənayeləşmədə maliyyə institutlarının rolu və sənaye müəssisələrində istehsal marketing fəaliyyətləri kimi əhəmiyyətli mövzulara toxunulub. Məqsədlər açıqlanıb, nəticələr dəqiqləşdirilib. Universitet əlaqələrinin inkişafı, yeni ideyaların tətbiqinin təşviqi, elmi tədqiqat işlərinə ayrılan vəsaitlərin artırılması və effektiv istifadəsinin təmini və texnopark sistemlərinin inkişafı kimi təkliflər səsləndirilib və dəyərləndirilib. Səhiyyə